Hər vaxtınız xeyir olsun. Ayır B24-ün canlı efirində iş vaxtına başlayırıq. Azərbaycanda və dünyada gedən proseslərlə bağlı ətraflı məlumatları bölüşəcəyik. Eyni zamanda mütəxəssislərlə birbaşa bağlantı vasitəsilə eyni zamanda studiyamızda söhbətimiz olacaq. Həftə sonu olmasına baxmayaraq, xəbərlərimiz boldu. Rusiya-Ukrayna müharibəsi də davam edir. Odur ki, biz çalışacağıq, gələn açıqlamaları, gələn yeni xəbərləri sizin diqqətinizə çatdıraq, vaxt itirmədən anonslara keçək. Azərbaycandan Ukraynaya növbəti humanitar yardım göndərilib. 380 tonluq yardım Kiyevə aparılıb. Türkiyə və Ermənistan Xarici İşlər Nazirləri arasında görüş olub. Tərəflər arasında nələr müzakirə olundu? Ukraynadan Almaniyaya keçən azərbaycanlılar qaçqın kamplarına yerləşdirilib, burada 90 gün qanuni qala biləcəklər. İnstagram Rusiyada bloklanacaq, 80 milyon sakin bu sosial şəbəkədən məhrum qalacaq. İndi isə əsas xəbərlər. Martın 11-i saat 17:00-dan 21:00-dək Rusiya sülh məramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qanunsuz erməni silahlı dəstəsinin üzvləri ordumuzun Ağdam, Xocavənd və Xocalı rayonları istiqamətlərində yerləşən mövqelərini fasilələrlə müxtəlif çaplı silahlardan atəşə tutub. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilir ki, qeyd olunan istiqamətlərdə yerləşən bölmələrimiz dərhal adekvat cavab tədbirləri görüb. Tədbirlər çərçivəsində yalnız qanunsuz dəstə üzvlərinin döyüş mövqeləri hədəfə alınıb. Əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır. Birinci vitse-prezident Mehriban Əliyeva Rüstəm İbrahimbəyovun vəfatı ilə bağlı onun ailəsinə başsağlığı verib. Bu barədə vitse-prezident rəsmi Instagram hesabında paylaşım edib. Azərbaycan Respublikasının xalq yazıçısı Rüstəm İbrahimbəyovun vəfatı ilə əlaqədar onun ailəsinə dərin hüzündən başsağlığı verirəm. Onunla keçirilən görüşlərimizi hər zaman xatırlayacağım. Allah rəhmət eləsin deyə paylaşımda qeyd olunub. Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu, Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzayanla görüşüb. Tərəflər Antalya Diplomatiya Forumu çərçivəsində bir araya gəliblər. Nazirlər iki ölkə arasında əlaqələrin bərpası və regional məsələləri müzakirə ediblər. Kiyevin şimal-qərbində şəhərin mərkəzindən təxminən 25 km məsafədə Rusiya quru qüvvələrinin əsas hissəsi ilə döyüşlər davam edir. Bu barədə Britaniya Müdafiə Nazirliyinin kəşfiyyat xidmətinin yaydığı məlumatda bildirilib. Məlumatda qeyd olunub ki, Kiyevin şimalındakı Rusiya hərbi qüvvələrinin böyük kolonu səpələnib və çox güman ki, bu Rusiyanın şəhəri mühasirəyə almaq cəhdinə xidmət edəcək. Ukraynada müharibədən qaçanlar arasında vətəndaşlıq mənsubiyyətinə görə Azərbaycan vətəndaşları da var. Bu barədə Almaniyanın Miqrasiya və Qaçqınlarla İş üzrə Federal İdarəsindən bildiriblər. Qeyd edilib ki, müharibə bölgəsini tərk eləyənlər təkcə Ukrayna vətəndaşları deyil, digər ölkə vətəndaşları da var onların arasında. Onların vətəndaşlıq mənsubiyyəti müəyyən olduqdan sonra ölkələrinə təhlükəsiz şəkildə qayıtmaları təmin ediləcək. Almaniyaya sığınanların çoxu qaçqın kamplarına yerləşdiriliblər. Bəziləri isə Alman ailələr və ya bu ölkədəki yaxınları tərəfindən qəbul ediliblər. Bildirilib ki, Ukrayna vətəndaşı olan azərbaycanlılar da Almaniyada 90 gün qanuni qalma hüququna sahibdirlər. Bu ilin martın 20-sindən 25-nədək NATO Gürcüstan 2022 adlı birgə təlim keçiriləcək. Bu barədə Gürcüstanın Müdafiə Nazirliyi məlumat yayıb. Çox millətli təlimlərdə NATO-ya üzv və tərəfdaş 23 ölkə iştirak eləyəcək. Təlimlər Gürcüstan və NATO-ya üzv və tərəfdaş ölkələrin hərbçiləri arasında qarşılıqlı fəaliyyətin artırılmasına kömək eləyəcək. İnstagram martın 14-dən Rusiyada bloklanacaq. Rusiyanın kommunikasiya agentliyi Roskomnadzorun qərarına səbəb Instagrama və ya Instagramın ana şirkəti olan Meta-nın Facebook-u ölkədə qadağan eləməsi və rus əskərlərə qarşı zorakılığa səsləyən postlara icazə verməsidir. Instagramın rəhbəri Adam Mosseri bildirib ki, qərar nəticəsində 80 milyon sakin dünyanın digər yerlərindən təcrid olunacaq. Ötən gündən yağan yağışın axşam saatlarından başlayaraq əsasən Respublikanın dağətəyi rayonlarında gözlənilmədən qara və sulu qara keçməsi avtomobil yollarında bir sıra çətinliklər yaradıb.
Baş Dövlət Yol Polisi İdarəsindən verilən xəbərə görə Bakı-Şamaxı-Yevlax, Şəki-Qax və Yevlax-Zaqatala-Gürcüstan sərhədi avtomobil yollarında yolun qardan təmizlənməsi üçün tədbirlər görülüb. Sürüşmə səbəbindən yolda qalan sürücülərə köməkliyi göstərilib. Hazırda yollarda hərəkətin təhlükəsizliyinin təmin edilməsi və yaranmış məhdudiyyətlərin aradan qaldırılması istiqamətində tədbirlər davam edir. 11-ci siniflər üçün buraxılış imtahanları keçirilib. Dövlət İmtahan Mərkəzinin məlumatına görə prosesdə 26.697 şagirdin iştirakı nəzərdə tutulub. İmtahan ölkənin 19 şəhər və rayonunda ümumilikdə 124 imtahan binasında təşkil edilib. İmtahanın idarə olunmasına və ya idarə olunması üçün 124 ümumi imtahan rəhbəri, 329 imtahan rəhbəri, 2524 nəzarətçi müəllim, 249 buraxılış təşkil edən əməkdaş, 124 bina nümayəndəsi cəlb olunub. İmtahanda 9 nəfər fiziki məhdudiyyətli abituriyent də iştirak edəcək. Həmin şəxslərin rahat şəkildə imtahan verməsi üçün binalarda xüsusi zallar ayrılıb, gözlənəlillər üçün fərdi nəzarətçilər təyin edilib. New York'un NYMEX MTA birjasında təbii qaza olan futures kotirovkalarının qiyməti artıb. Apreldə çatdırmaq şərti ilə təbii qaza olan futureslərin qiyməti 1 milyon Britaniya istili vahidinə görə 2,3% artaraq 4 dollar 72 sent təşkil edib. Və salam, əsas xəbərlərlə tanış elədik sizi. Təbii dünya mətbuatının gündəmi, dünyanın ümumiyyətlə diqqəti Ukraynada gedən müharibə ilə bağlıdır. Yəni, hamının diqqəti ora yönəlib. Bu arada Rusiya özü də müharibənin coğrafiyasını demək olar ki, genişləndirib. Hansı ki, dünən bunu vurguladıq. Müharibə başlayandan bəri Dnepr atəşə tutulmamışdı. Dünənki xəbərlər onu deməyə əsas verdi ki, Dneprdə raket atılıb və bugün siyahıya baxanda bir neçə şəhərin də ilk dəfə bombalanması barədə məlumatlar görürük. Məsəl üçün, Lutsk şəhərinə atəş açılıb, raket atılıb, yaralananlar var. Bununla bağlı Türkiyə mətbuatı fərqli məlumatlar yayır. Bu arada başqa xəbərlər də var. Rusiyanın Birləşmiş Ştatlara sanksiya tətbiq etməsi barədə və bu məlumatı Rusiya Xarici İşlər Nazirinin müavini Sergey Ryabkov birinci kanala müsahibəsində bildirir və deyib ki, rəsmi Moskva Birləşmiş Ştatlara qarşı artıq adekvat addımlar atacaq. Müsahibəsində tam olaraq səsləndirdiyi fikirlər bundan ibarətdir. Amerika Birləşmiş Ştatlarına qarşı sanksiyaların siyasi artıq hazırdır. Rusiya tezliklə Birləşmiş Ştatlar və digər qərb ölkələrinə sanksiyalar tətbiq edəcək. Rusiya ilə Amerika Birləşmiş Ştatları arasındakı münasibətlərdə maskalar atılıb, artıq iqtisadi müharibə elan olunub. Bizim Amerika Birləşmiş Ştatları rəsmiləri ilə əlaqələrimiz kəsilmir. Səfirliklərimiz və digər nümayəndələrimiz vasitəsilə əlaqələrimiz davam edir. Nazir müavini Rusiyanın Amerika Birləşmiş Ştatlarına tətbiq etdiyi sanksiyaların yaxın vaxtlarda ictimaiyyətə açıqlanacağını deyib. Bir qulağımız həm də Antaliyadadır, çünki Antaliyada diplomatiya forumu keçirilir. Antaliya diplomatiya forumu Rusiya-Ukrayna görüşündən sonra Azərbaycan-Ermənistan görüşünə də ev sahibliyi eləyə bilər. Bunu prezidentin köməkçisi Hikmət Hacıyev CNN Türk telekanalına müsahibəsində deyib. O vurğulayıb ki, Türkiyədən belə bir təklif var və biz hazırıq. İki ölkənin dışişləri bakanları arasında bir toplantımı, görüşmü, olabilsinmi, olsunmu? Böyle təkliflər var. Yani Azərbaycan olarak biz her zaman hazırız buna. Yani Azərbaycanın bildiğiniz kimi Sayın Cumhurbaşkanımızın Ermənistana barış anlaşması üzerinde çalışma kimi bir təklifimiz de var. Düşünürük ki, Ermənistan tərəfi de bugünkü reallığı kabul ederek konşuları ile hem Azərbaycanla hem Türkiye ile barışta yaşamağın mənasını ve önemini dərk ederek böyle bir təklifleri de iyice kıymetlendirecektir. Antalya diplomatik forumunda Ermənistan ve Azerbaycan'ın kardeş Türkiye'nin de bir eş başkanlığına ortaya gelmesinin ayrıca bir önemli mənası da önemiyeti de olabilir. Biz buna hazırız. Azərbaycan-Ermənistanla münasibətlərin normallaşması ilə bağlı qarşı tərəfə 5 maddədən ibarət təklif göndərib və hazırda cavab gözləyir. Bunu Xarici İşlər Naziri Ceyhun Bayramov Anadolu Agentliyinin açıqlamasında deyib. Bunun sözlərinə görə, Ermənistan münasibətlərin normallaşmasını istəyirsə, bu onlar üçün çox yaxşı bir fürsətdir. Nazir əlavə edir ki, Azərbaycan tərəfi keçmişin bütün çətinliklərinə və problemlərinə baxmayaraq Ermənistanla münasibətlərin normallaşmasının tərəfdarıdır. Və təklifin mənası ondan ibarətdir ki, Ermənistan hal-hazırda özünü sülh müqaviləsi üzərində işləməyə hazır hesab etmir ki,
etmirsə və sülh müqaviləsi bu böyük, detallı bir sənəd ola bilər. Biz daha sadə Azərbaycanla Ermənistan arasında münasibətlərin normallaşmasını özündə ehtiva edən baza, əsas prinsipların Ermənistan tərəfinə təqdim etmişik və qeyd etmişik ki, əsas beynəlxalq hüquqa, beynəlxalq normalara, dövlətlərarası münasibətlərin, ölkələr arasında olan münasibətləri tənzimləyən adətlərə uyğun bir şərtlər, bir qeydlər etmişik və bunu təqdim etmişik və demişik ki, bu baza prinsipləri əsasında biz münasibətləri inkişaf etməyə hazırıq. Ermənistan bunlara baxıb öz rəyini bildirməlidir. Hesab edirik ki, Ermənistan səmimi şəkildə münasibətləri normallaşmaq istəyirsə, bu onlar üçün çox yaxşı bir fürsətdir. Düşünürəm ki, yaxın zamanlarda Ermənistanın bu mövqeyi bizə bəlli olacaq. Yenidən qayıdaq Rusiya-Ukrayna müharibəsinə. Ukraynada humanitar vəziyyət faciəvi xarakter alıb. Bəzi şəhərlərdə vəziyyət çox ağırdır. Bunu jurnalistlərə açıqlamasında Ukraynanın ölkəmizdəki səfiri Vladislav Kanevski deyib. Diplomat onu da əlavə edib ki, Azərbaycanın göndərdiyi humanitar yardım hazırda atəş altında qalan yüzlərlə dinc sakinin həyatını xilas edəcək. Qeyd eləyək ki, Azərbaycan Ukraynaya növbəti humanitar yardımı göndərib. İçərisində qida məhsulları, tibbi ləvazimatlar və dərmanlar olan 380 tonluq yardım Kiyevə Silkway-in yük təyyarəsi ilə aparılıb. Düşmən faktiki olaraq Suriya ssenarisinə keçib. Onlar Ukrayna şəhərlərini yerlə bir etmək istəyir. Oranı Ağdamın vəziyyətinə salmaq istəyirlər. Düşmən Ukrayna ərazisinə IŞİD kimi terrorçu təşkilatları cəlb etmək istəyir. Düşmən kimyəvi bombadan istifadə etmək üçün planlar qurur. Lakin necə deyərlər, maskalar cırılıb. Bugünə dək ən çox dinc əhali əziyyət çəksə də, bu faktiki soyqırımıdır. Düşmən Ukraynanın məğlub edilməsinin mümkünsüzlüyünü gördü. Ukrayna xalqı, prezidenti, silahlı qüvvələri Rusiya ordusunun məğlub edilməzliyi əfsanəsini puça çıxardı. Bu mənim anamın evidir. Daha doğrusu onun qalıqları. O sığınacaqda olduğu üçün sağ qalıb. Onun yerləşdiyi şəhərdə 3 dəfə qondarma humanitar dəhliz elan olunub. Hər birində də mülki vətəndaşlar atəşə tutulub. Humanitar faciənin yaşandığı yerlər Mariupol, İzyum, Vanlavaxadır. Bu minlərlə vətəndaşımızın faktiki olaraq Kirov saxlandığı şəhərlərdir. Biz dünyanın, o cümlədən Azərbaycanın Ukraynaya necə yardım etdiyini görürük. Lakin problem odur ki, həmin şəhərlərə yardım çatdırmaq olmur. Əlaqə kəsilib. Biz həmin şəhərdə mülki əhali arasında itkilərimizin sayını bilmirik. Əməliyyat başlayandan indiyə dək Ukraynanın 3491 hərbi infrastruktur obyekti sıradan çıxarılıb. Bildirilib ki, Rusiya aerokosmik qüvvələrinin əməliyyat taktiki və ordu aviasiyası Ukraynanın hərbi infrastrukturunun 145 obyektinə zərbə indirib. Donetsk Xalq Respublikasının milis bölmələri Rusiya Silahlı Qüvvələrinin atəş dəstəyi ilə Valeriyanovka, Zilyonigay yaşayış məntəqələrini nəzarətə götürərək cənub və şərq tərəfdən Nova Andreyevkanı bloklayıblar. İrəliləmə 9 kilometrdir. Luqansk Xalq Respublikasının qoşun qruplaşmaları hücum əməliyyatlarını davam etdirərək Srotsevka, Şedrişova, Jiltovla yaşayış məntəqələrini nəzarətə götürüb və Rubejniyanı blokluyub. İrəliləyiş 6 kilometrdir. 12 mart tarixində Ukraynanın hərbi infrastrukturu yüksək dəqiqlikli silahlarla atəşə tutulub. Geniş cəbhədə hücumu davam etdirən Rusiya Federasiyası Silahlı Qüvvələri Novodonetskaya, Novomayorskaya və Pavlovka yaşayış məntəqələrinə çatıb. Sutqalıq irəliləyiş 21 kilometr təşkil edib. Martın 12-sində səhər saatlarında yüksək dəqiqlikli uzaq mənzilli silahlar Ukraynanın hərbi infrastrukturuna zərbələr endirib. Vasilovkadakı hərbi aerodrom və Ukrayna Silahlı Qüvvələrinin Bravor şəhərindəki baş radio və elektron kəşfiyyat mərkəzi sıradan çıxarılıb. Gün ərzində Rusiya aviasiyası və Rusiya aerokosmik qüvvələrinin hava hücumundan müdafiə qüvvələri 2 Bayraktar TB2 və 1 Toçka U taktiki raket də daxil olmaqla havada 5 pilotsuz uçuş aparatını vurub. Ukrayna müdafiə qüvvələri üstünlüyü ələ alır və bütün istiqamətlərdə Rusiya silahlı qüvvələrinin hücum əməliyyatını dəf edir. Bu barədə Ukrayna Müdafiə Nazirliyi məlumat yayıb. Qeyd olunub ki, döyüş başlayandan Rusiyanın Ukrayna ərazisində fəaliyyət göstərən 31 tabor taktiki dəstəsi döyüş qabiliyyətini itirib.
Polisi Sever Canubi Bug əməliyyat bölgələrində Rusiya ordusunun canlı qüvvələri və texnikası böyük itkilər verib, dayandırılıb və əvvəllər işğal olunmuş əraziləri saxlamağa çalışır. Donetsk istiqamətində irəliləməyə çalışan işğalçılar Ukrayna müdafiəçilərindən layiqli cavab alıblar və müxtəlif istiqamətlərdə dayandırılıblar. Nəticədə qarşı tərəfin irəliləmə sürəti xeyli ləngiyib. Hərbi əməliyyatlar nəticəsində Ukrayna silahlı qüvvələrinin bölmələri ilə birbaşa təmasda olan Rusiya silahlı qüvvələrinin hissələrinin əksəriyyəti ruhdan düşüb. Şəxsi heyətinin mənəvi psixoloji durumu pisləşməkdə, təslim olanların sayı artmaqda davam edir. Son 3 gündə qarşı tərəfin kiçik fərari dəstələrinin dövlət sərhədinə doğru hərəkəti müşahidə olunur. Rəqib ehtiyatının kompleksləşdirilməsində ciddi problem yaşayır. Rusiya IŞİD terrorçuları kimi hərəkət eləməyə başlayıb. Bu barədə Ukrayna prezidenti Volodimir Zelenski açıqlama verib. Dövlət başçısı Kremli Melitopol şəhərinin merinin qaçırılmasında ittiham edib. Ukrayna prezident aparatının nümayəndəsi Kiril Timoşenko da şəxsi Telegram kanalında bir qrup silahlı şəxsin merlə birlikdə meydandan keçdiyini əks etdirən video yayımlayıb. Mera, який мужньо. Bugün Melitopolda işğalçılar şəhər meri İvan Fedorovu qaçırıblar. Ukraynanı cəsarətlə müdafiə edən meri. Aydındır ki, bu işğalçıların zəifliyinə işarədir. Onlar bizim torpağımızda heç bir dəstək almadılar. Baxmayaraq ki, həqiqətən də buna ümid edirdilər. Çünki illərlə Ukraynada insanların Rusiyanı gözlədiyinə dair özlərinə yalan danışmışdılar. Lakin şəhərlərini işğalçılara təhvil verən heç bir nəfər də tapmadılar. Buna görə də onlar terrorun yeni mərhələsinə keçiblər və bu mərhələdə Ukraynanın qanuni yerli hakimiyyət orqanlarının nümayəndələrini məhv etməyə çalışırlar. Melitopol merinin oğurlanması təkcə bir şəxsə, konkret cəmiyyətə və Ukraynaya qarşı cinayət deyil. Bu bütövlükdə demokratiyanın faciəsidir. Всіх демократичних країнах дії російських загар. Təbii ki, bu müharibə sonsuza qədər davam edə bilməz. Diplomatiya əvvəl axır öz işini görməlidir. Siyasi liderlər, siyasi qərar verən şəxslər hər iki ölkə ilə bağlı deyirəm, bir ortaq məxrəcə gəlib müharibəni bitirməlidirlər. Biz məsələnin diplomatik yollarla necə həll olunmasını hazırda studiyamızın qonağı ilə danışacağıq. Siyasi şərhçi Nazim Cəfər Soy studiyamızdadır. Nazim bəy, xoş gəlmisiniz. Xoş gəldik. Nazim bəy, salamlayırıq sizi iş vaxtı proqramında. Müharibə hərbi baxımından kəskin formada davam edir. Amma bunun diplomatik yolları axtarışdadır və başqa ölkə liderlərindən bununla bağlı açıqlamalar gəlir, çağırışlar olur. Məsələn, Türkiyənin prezidenti Rəcəb Tayyib Ərdoğanın çağırışlarını biz vurğulaya bilərik. Ötən gün Antalya Diplomatik Forumunun açılışında da çağırış etdi və bildirdi ki, regiona sülh gəlməlidir, sabitliyi gəlməlidir. Amma Rusiya və Ukrayna tərəfindən hələ ki, ciddi bir müsbət adım atılmayıb bu istiqamətdə. Ukrayna prezidenti Volodimir Zelenski də hansısa məqamda danışıqlara cəhd göstərir. Düzdür, Rusiya tərəfdən də buna müəyyən açıqlamalar səsləndirilir. Amma hələ ki, ortaq bir diplomatik müsbət qərar əldə edilə bilməyib. Müharibənin 17-ci günü yaşanır və hansı diplomatik adımlar atıla bilər? Biz bu gün, gələcəkdə nə olacağına qərar verə bilmək və ya təxmin eləmək üçün bu mərhələyə gəlindiyi ilə bağlı iki məqamı qeyd etmək istəyirəm. Birincisi, bu proses əvvəlcə siyasi, diplomatik müzakirə mərhələsini keçdi. Qarşılıqlı müzakirə refleksləri, mesajlar, Rusiya ilə Ukrayna arasında, Rusiya ilə Amerika arasında, Rusiya ilə NATO arasında müxtəlif, içində Avropa İttifaqının müxtəlif üzvlərinin də müəyyən fəallıq göstərməyə çalışdı. Türkiyə prezidentinin də fəallıq göstərməyə başladı. Hətta bilirsiniz, o prosesin bir hissəsində Azərbaycan prezidentinin də proseslərə daxil olduğu ilə bağlı rəsmi məlumatlar da yayılmışdı. Ancaq təəssüf ki, o müzakirələrdən bir nəticələr çıxmadı və sonuçda qarşımızdakı o insani faciələrlə müşahidə olunan bir müharibə vəziyyəti çıxdı ortalığa. Hal-hazırda bundan sonra diplomatik müzakirələrin, hal-hazırda müharibə mərhələsidir. Diplomatik müzakirələrin yenidən nəticə verməlisi. Başladı, müzakirələr də başladı, artıq Belarusiyada görüşlər başladı. Yenə müxtəlif ölkələrin, Almaniyanın, Fransanın cəhdləri var, vasitəçiliyi ilə bağlı İsrailin cəhdləri var. Bu istiqamətdə də işlər gedir. Sonra sizin də qeyd elədiyiniz kimi Türkiyənin burada cəhdləri var. Hər Türkiyənin cəhdləri vasitəsilə Rusiya və Ukrayna Xarici İşlər Nazirlərinin
Antalya'daki görüşü təşkil olundu. Ancak bütün bunlar hamısı hərbi müharibə meydanındaki nəticələrdən çox yaxından əlaqə olacaq. Yəni biz o vaxt ciddi müzakirələrdən danışacağıq ki, ya da danışacağıq ki, iki şeydən biri olsun. Ya hərbi proses, mərhələlərin hərbi tərəfi yekunlaşsın, ya da tərəflərdən biri diğerinə qoyduğu şərtləri veya diğeri ilə müzakirələrdə önə sürdüyü şərtləri, bu nöqtədə xüsusən Rusiyanı vurgulamaq lazımdır, onun şərtləri bu veya diğer şəkildə karşı tərəfdən müəyyən yaşıl işarələrlə, müəyyən uzlaşma xəttləri ilə qarşı-qarşıya qalsın. Yoxsa bu hərbi əməliyyatlar davam eləyəcək və müzakirələr də sonuçsuz olmağa davam edəcək. Çünkü bütün müharibələrin bir siyasi məqsədi var. Hal-hazırda ki, müharibənin də Rusiya tərəfdən bir siyasi məqsədi var. Təbii ki, Ukrayna tərəfdən də başqa siyasi məqsədi var. Yəni, hal-hazırda məqsədlər bir-birindən çox uzaq olduğu için, hərb meydanda əməliyyatlar davam edir və müzakirələr də nəticəsiz davam edir. Sadəcə, xırda bir nəticə nə deyə bilmək olar? Humanitar dəhliz məsələsi. Orada da tərəflərin siyasi məqsədləri fərqli olduğu için, orada da o proses çox çətin gedir. Nazim Bey, madam ki, həm Ukraynanın, həm Rusiyanın məqsədi var burada. Rusiyanın məqsədləri təbii aydındır, zaman-zaman bununla bağlı danışırıq. Ukraynanın bu qədər dirənməsinin məqsədi nə ola bilər? Yəni, bu qədər müdafiə olunmasının məqsədi nə ola bilər? Təbii ölkəni qorumaq, sərhədləri qorumaq və s. bu öz yerində. Amma bu da siyasi məqsədlər nədən ibarətdir? Üzr istəyirəm, sözünüzü bölürəm. Biz sizinlə canlı müzakirə apardığımız vaxtda elə ekranın bir hissəsində də Ukrayna-Polşa sərhədində olan görüntülər də yayımlanır və biz davam edəyik sizinlə müzakirəmizə. Buyurun. Rəhman bəy, çox doğru bir şey qeyd elədiniz. Təbii ki, müharibənin Ukrayna tərəfinin birinci məqsədi ölkəsinə daxil olan, hərbi müdaxilədə bulunan və beynəlxalq hüquqa zidd bir şəkildə girən gücü geri qaytarmaqdır. Bu təbii ki, bu ən təbii, ən legitim. Bu görünəndir. Rusiya işğalının qarşısını almaq. Bəli, bu birinci şərtdir. Şübhəsiz bu mənada ölkənin siyasi rəhbəri də, hərbi rəhbəri də, xalqı da, ictimaiyyətin də daha yaxşı tanış olduğu şəkildə öz addımlarını atır, öz mübarizəsini edir. Bu işin birinci tərəfi. Digər tərəfdən Ukraynanın hal-hazırda ciddi şəkildə müqavimət göstərməsinin ən əhəmiyyətli səbəblərindən biri Rusiyanın etdikləri tələblər və bu tələblərin çox ağır şərtlər olması. Yəni, delimitasiya məsələsi, yəni Ukrayna ordusunun faktiki tərk silah edilməsi mənasını daşıyan istiqamətlərlə yadda qalır. Bunun Rusiya ordusu tərəfindən hərbi istiqamətə həyata keçirilməyə çalışılır. Amma bunun eyni zamanda siyasi müzakirələrlə bunun siyasi istiqamətə də həyata keçirilməyə çalışılır. Yəni, Ukraynanın hakimiyyətinin bunu qəbullanması və bunun üçüncü də xarici siyasət aspekti də məsələnməyə çalışır. Məsələn, hal-hazırda bəlkə bunu və tərəfsizlik məsələsi. Məsələn, hal-hazırda yəni təkliflərin və tələblərin ağırlığı kontekstində, xüsusən bu demilitasiya, nə bilim, denasionalizasiya, Rusiyanın rəsmi ritorikası, tərəfsizlik məsələsi. Bunları bir yerdə götürəndə təsəvvür edin ki, yəni, bəlkə bir müqayisə eləmək gərəkirsə, Almanya 2. Dünya müharibəsindən sonra edilən tələblərə bənzər tələblərdir. Çox ağır tələblərdir bu mənada. Ukrayna xalqının, Ukrayna dövlətinin və Ukrayna ordusunun bunu qəbullanması. Yəni, bu hərbi müdaxiləyə baxmayaraq. Hələ ki, çətin görünür. Neutral status məsələsi haradasa qəbul olunan kimi... Qəbul olanlar var. Məsələn, insanlar ölməsin deyə bunu hansısa formada qəbul eləmək. Amma Krım, Donetsk, Lugansk... Buradan... Təbii ki, bu tələblər içərisində, elə onu qeyd edəcəyim ki, tələblər içərisində nisbətən müsbət ya da nisbətən yaşıl ışıq yanılan, müəyyən uzlaşma, konsensus istiqamətləri görünən şeylər də var ki, savaşın ilk günündən etibarən Ukrayna tərəfi prezidentin ağzından bir neçə dəfə və sonra da digər rəsmilər tərəfindən tərəfsizlik statusunu təhlükəsizlik zəmanəti qarşısında zamanətlər qarşısında qəbul edəcəyini və bunu davamlı deyirlər, bununla bağlı düşünürəm ki, yəni bir şey olur. İkincisi, bir müddət müqamətdən sonra Donbass və Luganskı da müzakirəyə etməyə hazır olduqlarını dedilər. Tabii ki, müzakirə mütləq qəbul ediləcək anlamına gəlmir, amma bir şeyi mücasirə etməyə qərar vermişsinizsə, deməli ki, müəyyən bir güzəş modeli
üzerinde olabileceğinizi düşünürsünüz. Bu ikiyi. Üçüncüsü, sen Kırım'ın kabullanması ile bağlı da müəyyən ışıklar, yaşıl ışıklar yanır burada. Ama o biraz evvel qeyd elədiyim meseleler ki var. Ki demir ritualizasiya, denestifikasiya, o yani dırnağarası nasizmidən qurtulma tezisleri bu aslında ordunun tərkisilah edilməsi faktiki mənasına gələcək tələbləri içərisində barındırır. Silahlardan imtina etməlidir. Yani, çox ciddi şəkildə. Məsələn, Almaniyada bir siz necə olmuşdu? Almaniyada ordunun tam tərkisilah edilmişdilər. Plus Alman ordu qərargahını ləğv eləmişdilər. Yəni o dərəcədə bir şey prosesi getmişdi o dövrdə. Yəni bu ağırlıqlar var. Ve bir de burada en ehemmiyyatlı şeylerden biri, bu nasizlerden temizlenmesi dırnağ arası tezisi içerisinde Ukrayna'da hakimiyetin ya teslim olması ya da hakimiyetin içerisindeki çok ciddi bir grupun ki, yola salınması, yola salınması mənasına gəlir. Yani bu mənada mövcud hakimiyetin ve mövcud ordunun, çünkü bunu... Bunu kabullanması çetin olur. Düz içeride müəyyən mesajlar veren var, ama ben düşünürüm ki, Ukrayna daxilinde de bu meseleye iki cür yanaşanlar var. O biraz dediğimiz daha insani perspektif ve biraz daha şey çerçeveden ki, acaba yani Ukrayna'nın mevcut vəziyyətini, Rus ordusunun ölkədeki etdiklerini nəzərə alıb, daha mı ateşkəs eləyib bir an önce prosesi yekunlaşdırmaq mı bu qanlı prosesi? Bu xətt üzərində olanlar da olduğunu mən hiss eləyirəm. Bunlar çünki Prezident Zelenskinin fikirləri arasında bu çox net görünür bu. Amma digər tərəfdən də qəti və kəsin şəkildə Rusiyanın bu tələblərini qəbul etməyən və bunun üçün hərbi mübarizə eləyən bir xətt də, o Şahin xətt dediyimiz və ya daha sərt bir xətt də var. Yəni o ki, bu iki xətt düşünürəm həm də öz aralarında zaman zaman müəyyən ziddiyyətlər də, müəyyən müzakirələr də yaşayırlar. Düzdür, daxildə bir ziddiyyət var sizin dediyiniz kimi. Amma bu intellektual bazda, yəni siyasi yanaşma fərqli deyil. Ukrayna birlikdə güc sərgiləyə bilir. Bəli, yəni bu sadəcə nədir? Məsələn, biz burada oturup müzakirə eləyəndə, çıxış yolu neyiniyək? Yumuşaq, yoxsa sərt mövqe? Yoxsa bu ikisi arasında bu yanaşmadan... Ukrayna hakimiyyətinin seçdiyi həm yumuşaq, həm də sərt mövqeyi paralel aparmaqdır. Bax, bəzən baxın, fikir verin, cənab Zelenskinin mesajlarında həm sərt mesajlar var, həm yumuşaq mesajlar var. Həm Rusiyaya yönelik çox sərt ritorika istifadəsi var, beynəlxalq hüququ pozmaqdan, işğalçı terminologiyasına qədər. Həm xarici ölkələri sanksiyaları daha da şiddətləndirməyə, təşviq eləyən şeylər var, özlərinə kömək eləməyə tələbləri var. Həm NATO-ya yönəlik sərt tənqidlər var ki, niyə bizə qərbə, bizə yetərli qədər dəstək vermirsiniz, xüsusən bu hərbi istiqamətlə bağlı. Amma eyni zamanda müzakirələr filan eləyirik. Məsələn, ən son cənab Zelenski dedi ki, ateşkəs müzakirələri. Ateşkəs olsun ki, biz müzakirə eləyək. Mən Prezident Putinlə görüşməyə hazıram filan. Yəni, bütün bunların fonunda, yəni mənim açıqçası şəxsi qənaətim, məsələn, bu müharibə nə vaxt qurtarar? Bu müharibədə, bu şərtlərdə müharibə tərəflərin gedə biləcəyi yerə qədər gedəcək. Nazim bəy, deməli Martın Rusiyanın... sonuna qədər mən şəxsən bir sakitləşdirirsiniz. Deməli Rusiyanın şərtləri var və az əvvəl onlara siz də toxundunuz. Onlardan biri də neytral statusla bağlıdır. Hansı ki, Ukrayna Prezident Ofisi ötən gün açıqlama verdi ki, biz neytral statusu olmağa razıyıq və studiyamızın qonaqlarından biri digər sizin həmkarınız siyasi şərtçi idi. Qeyd elədi ki, bu Ukraynanın manevridir sadəcə. Ukrayna neytral status götürməz. Mən açıqçası bu mərhələdən sonra, mən ümumiyyətlə prosesin başından etibarən Ukraynanın NATO üzvülüyü və Avropa, xüsusən NATO üzvülüyü məsələsinin çox təhlükəli sonuçlara yol açacağını düşünənlərdənim idim. Təəssüf ki, bu mənada da haqlı çıxdıq. Yəni, təzə mən demirdim, amma deyənlər çoxdur. Çünki bunun daha əvvəlki nümunələr də vardı. 2008 Gürcü Səndəmanəsi, 2014-cü ildə Kırımın ilhaqı məsələsi. Yəni bunun o istiqamətləri də var idi əslində etibarən. Bu da nədən qaynaqlanır? Ukrayna, yəni məşhur Amerikan alim var Huntington'un. Bəzi ölkələri kimliyi parçalanmış ölkələr adlandırır.
Bunlar müəyyən mədəniyyətlərin sərhəddindədir. Ukrayna da bu ölkələrdən biridir. Bunu zaman zaman Türkiyə üçün də deyirdilər, filan üçün deyirdilər. Deyirdilər ki, yəni kimlik şərqlə qərbin ortasında yerləşir. Yəni Ukrayna da bir tərəfi qərbdir, bir tərəfi şərqdir, tam ortada yerləşir. Dolayısıyla hər ikisinin burada iddiası var və cəmiyyətin içərisində də fərqli yanaşmalar var. Biz bu yanaşmaları son seçkilərə qədər, hətta Poroshenko seçkilərində də görmüşdü onu. Son seçkilərə qədər Ukrayna siyasi həyatında da gördü. Yadınızdadır, dövrlər vardı. Ukraynanın qərbi bir liderə full dəstək verirdi. Bir şərqi də bir liderə full dəstək verirdi. Mərkəzi kim götürürdüsə balansı saxlayırdı. Bu cür bir mənzərə vardı. Yəni indi bu mənada tərəfsizliyi artıq məncə Ukraynanın tərəfsizliyi məncə həm Ukraynanın özü tərəfindən həm də qərb tərəfindən məncə qəbullanılıb. Hətta bunu həm Ukrayna prezidentinin və rəsmilərinin ağzından eşidirik. Güclü təhlükəsizlik təminatları ilə tərəfsizlik statusu, həm də Rusiyadan, qərbdən eşidirik. NATO biz ümumiyyətlə Ukraynanı almaqla bağlı məsələ, Avropa İttifaqının rəsmisi Borrellin Ukraynaya NATO ilə bağlı böyük gözləntilər verib səhvlik eləmiş ola bilirik dediyi. Hətta Ukraynanın NATO-ya girməsi ilə bağlı işdə əsas aktivliyi göstərən İngiltərədən bənzər açıqlamalar gəlir. Amerikadan da hələlik Xarici İşlər Nazirlər Mavini statusunda müharibənin ilk gün içərisində açıqlamalar gəldi ki, mən neytrallığın məsələsi ilə bağlı şey demirəm. O ki, qaldı manevr imkanına. Bütün bu məsələlərin Rusiya tərəfdəki narativ hissəsi o manevr hissəsidir. Ona görə deyir, bir, obirlərin onu istəyir bir də. İşi qarantiyə almaq üçün. Deyir, konstitusiyasından çıxarılmalıdır. Və onunla da yetinmək istəmir. Başqa məqsədlər də var, siyasi məqsədlər. Bu da, yəni, mən, bu da Ukraynanın içərisində, hərbi əməliyyatlar da əslində ona xidmət edir. Ukraynanın içərisində Donetsk və Luganska bənzər yeni strukturları yaratmaq istəyir. Və zaman zaman da mən bunu Rus mətbuatını izləyəndə, Rus rəsmlərinin ağzından hələ işməmişəm, amma addımlarına, hərbi, siyasi və addımlarına baxanda məqsəd federal Ukraynaya yaratmaqdır. Ya da o istiqamətdə bütün imkanları sonuna qədər zorlamaqdır. O federal Ukraynanın içərisində Ukraynanın gələcəyi ilə bağlı. İstər Avropa İttifaqı, istər Rusiyaya tabi olan federal. Xeyr. Burada Ukrayna federal devletinden söhbət gedir. Ukrayna federasiyası. Belə bir proyektinin, siyasi proyektinin olduğunu düşünürəm. Bunun da Fidan xanım məqsədi işi özü açısından tam garantiyə bağlamaq. Çünki federasiyon modeli strateji qərarların alınmasında, indi o strateji qərarların alınmasında o federasiyonun üzvlərinə, mən onu elə bir dırnaq arasında Rusiyanın elə bir planlarının bir parçası kimi ifadə edirəm də. Yəni ki, belə. O plan sanki belə şey eləyir ki, federasiyonun müxtəlif subyektlərdən ibarət yaradaq ya da yaratması üçün çalışaq, faktiki durum yaradaq. Öz seçdiyimiz adamlar olsun orada. Bir qismi öz seçdiyimiz adamlar olsun, bir qismi bizim dışımızda da ola bilər. Yəni təsəvvür edin ki, masaya 5 nəfər oturar və 5 dənə Donetsk və Luganskin kimi bölgə. Biz Ukrayna kimi devlətinin parçası olmaq istəyir, amma federasiya parçası. Yəni, mərkəz ilə federasiya arasındakı əlaqələr necə qurulmalıdır filan, o şəkildə. O zaman burada, yəni bu da masa başına sizin sözünüzü deyən nə qədər çox adam otursa, ən sonda deyəcək ki, demokrasiya demirsiniz, 8 nəfərik, 5 nəfər biz deyəni deyir. Deməli olmalıdır, demokrasiya federasiya olmalıdır. Ya da, yəni bir də bu hərbi əməliyyatların bir hissəsi odur ki, Ukraynanın yerdəki hərbi gücü ilə bərabər siyasi gücünü də basqılayıb Donetsk və Luganskların sayını artırmaq. Donetsk və Luganskların sayını artırdıqca, məsələn, Xarkovun üzərində niyə belə güclü hərbi əməliyyatlar çalışırlar eləyələr? Çünki Xarkov Kiyevdən sonra ikinci böyük paytaxt hesab olunur, yəni o çox qədər iddialıdır. Oradan, məsələn, siyasi hesabların bir hissəsi də onu eləmək istəyirlər ki, yəni sabah qarşımıza Ukrayna ilə, mərkəzi yönətimlə, hakimi münasibətlərini yenidən tənzimləmək istəyən müxtəlif strukturlar çıxsın. Mən şəxsən, məsələn, Donetskin və Luganskin müstəqilliyinin qəbullanmasından daha çox. Onun Ukrayna Federasiyasının dırnaq arası bir parçası olmasının Rusiyanın planı olduğunu düşünürəm ki, bütün Ukraynanın gələcəkdəki
O neytralitetle bağlı məsələ olsun, tərəfsizliklə bağlı olsun. O Avropa Birliyi ilə bağlı məsələlər olsun. Çünki bunların hamısının bir işləsi də oradan çıxdı da. Onların hamısının sizin dediyiniz kimi manevr imkanlarından Ukraynanı məhrum eləməklə əlaqəli bir şeydir. Mən aslında neytralitetle bağlı Ukrayna devletinin artık bu mərhələdən sonra həm də qərbin özünün bu mərhələdən sonra nəinki bu Avropa İttifaqı məsələsini də mən ciddi sual işarəti altında olduğunu düşünürəm. Artıq yani nə qədər alacaqlardır o ayrı söhbətdir ama çok ciddi sual işarəti olduğunu görürük. Nazım Bey, teşekkür ederim. Minnettarım size. Nazım Cəfər Soy, siyasi şərhçi studiyamızın qonağıydı. Rusiya-Ukrayna müharibəsi 17-ci gün barədə danışdıq. Daha doğrusu siyasi gedişlər və bu müharibənin diplomatik yolla nizama salınması, sülh çağırışları falan. Bax, bunlardan danışdıq. Sözün açığı fidan, hər dəfə siyasi ekspertlərlə danışanda yeni bir plan olduğu ortaya çıxır. Xüsusən də Rusiya tərəfdən. Görək 17-ci gün necə başa çatacaq Rusiyanın Ukraynaya hücumu ilə bağlı. Əlbəttə, müxtəlif planları var Rusiya tərəfinin. Bu, hər kəsə məlumdur və rəsmilər bunu müxtəlif cürdə şərh edirlər. Deməli, Rusiya Xarici İşlər Nazirinin müavini Sergey Ryabkov birinci kanalın efirində deyib ki, Rusiyanın Ukraynadakı əməliyyatından asılı olmayaraq sanksiyalar tətbiq olunacaqdır. Biz bilirdik və bilirik ki, Amerikalılardan hər an, hər hansısa hilə gözləmək olar. Biz indi şahid olduğumuz bu vəziyyətə hazırlaşırdıq. Sanksiyalar xüsusi əməliyyatdan asılı olmayaraq tətbiq olunacaqdı. Onun sözlərinə görə xüsusi hərbi əməliyyat olmasaydı, Vaşinqton Rusiya əleyhinə tədbirlər həyata keçirmək üçün yenə bir bəhanə tapardı. Hətta məsəl üçün dünənlə bağlı da maraqlı məsələlər var Türkiyə mətbuatında. Lukashenko Putinlə görüşəndə Ukrayna tərəfdən, yəni Ukraynada olan Rusiyaya aid təyyarələrdən Belarus, hansı ki Ukrayna Belarus sərhədində yerləşən kəndlərə atəş açıldığı barədə məlumatlar da yazılır, mətbuatda qeyd olunur ki, burada güya ki məqsəd Belarusun da müharibəyə cəlb edilməsidir. Belə biz mövzunu davam edəcəyik birazdan. Son dəqiqə xəbərlərinə nəzər salırıq və burada önəmli bir məlumat var. Azərbaycan prezidenti İlham Əliyev Roma papası Fransiski tac qoyma günü münasibəti ilə təbrik edib. Təbrik məktubunda müqəddəs taxtacla münasibətlərin Azərbaycan üçün xüsusi əhəmiyyət daşıdığı vurğulanıb. Davam edək. Rusiyanın Ukraynaya hücumu, Rusiya-Ukrayna müharibəsi fonunda ermənilərin də bir neçə gündür yaman aktivliyinin, aktiv olmalarının şahidi oluruq. Hansı ki, Rusiya sülh məramlarının müvəqqəti yerləşdirildiyi ərazidə qalan qanunsuz erməni silahlı birləşmələri bir neçə gündür ki, davamlı olaraq atəş açırlar Azərbaycan ordusunun mövqeləri tərəfə. Nə baş verir və bu atəşin səbəbləri nədir, bu təxribatların səbəbləri nədir? İstəyərdik, dediyim istiqamət barədə də biraz söhbət eləyək. Hərbi ekspert Üzeyir Cəfərov studiyamızdadır, xoş gəlmişsiniz. Təşəkkür edirəm dəvətinizə görə. Xoş gördük sizi studiyamızda. Təbii ki, biz xüsusilə müşahidə edirik regionda Azərbaycanın hansısa əməkdaşlıqları olan kimi, məsələn, İranla Azərbaycan arasında dönən imzalanan əməkdaşlıq memorandumunu biz diqqətə çatdıra bilərik. Bundan əvvəl də bizim hansısa region ölkəsi ilə bir tərəfdaşlığımız olan kimi bu ermənilərin ciddi hiddətinə səbəb olur və bunun nəticəsi ki, biz bugün müşahidə edirik ki, yenə öz təxribatlarına davam edirlər. Məqsəd nədən ibarətdir və hazır ki, məsələni necə şərh edə bilərik? Bu məsələnin kökü biraz uzağa gedir. Uzaq da odur ki, bir neçə gün bundan əvvəl Ermənistan rəsmilərindən biri, yəni ATƏT-in Minsk qrupuna müraciətlə bağlı fikir səsləndi. Zaten bu baş verənlərin kökündə yenidən gündəmə ATƏT-in Minsk qrupunu çıxartmaqdır. Yəni bu sifariş də həmişə Moskvadan gəlirdi, bu dəfə sifariş Fransadan gəlir. Bilirsiniz ki, bu sifarişi yerinə yetirmək üçün Ermənistan və onun əlaltıları hərəkətə keçiblər. Və bu Daşınak Sütun Partiyasının sədrinin də Aray Karikunyanla Xan kəndində görüşməsi elə o sifarişin yerinə yetirməsi istiqamətində atılan addımlardan biridir. Zaten gəlin özümüzə sual verək. Bu atəşlərlə ermənilər nəyə nail olurlar və nəyə nail ola bilərlər? Hərbi güc Azərbaycan tərəfdə. Yəni üstünlük həm hüquqi, həm də mənəvi tərəfdən Azərbaycan tərəfdə. Bütün bunları gördükləri halda ermənilər nədən bu atəşkəsi pozurlar? Burada sadəcə olaraq Azərbaycanın dövrəyə girib, bir neçə gündür artıq sosial şəbəkədə, mətbuatda
dolaşan o xəbərlər ki var, Xocalı ilə bağlı, Xankəndi ilə bağlı. Zaten Azərbaycan artık kararını verip ve bunu ben hiç gizletmeden deyirəm. Biz kifayet kadar 2 ila yakın, 1 il artık 5 aydan çoxdur, səbir nümayiş etdirdik. Düşündük ki, Rusiyanın sülh məramlıları nəhayət ki 2020-ci ilin 10 noyabrında imzalanmış sənədin 4-cü bəndini yerinə yetirəcəklər. Görünən odur ki, onlar bu bəndi yerinə yetirmək istəmirlər. Tamam əks istiqamət götürüblər. Ona görə də Azərbaycan tərəfi artıq yəni vaxt verib, yəni Ermənistan tərəfə vaxt verib. O ki, onlar qıcıqlanırlar, nə bilim, belə deyə də hikə nümayiş etdirirlər. Özləri bilərlər. Azərbaycan öz ərazi bütövlüyünü tam şəkildə bərpa edəcək. Buna heç kimin də şübhəsi olmasın. Bu istiqamətdə həm siyasi addımlar atılır, həm də hərbi istiqamətdə də artıq bəzi işlər görülür və o işlərin də yaxın zamanlarda müsbət nəticələri olacaq, Rəhman bəy. Üzeyir bəy, mən bir şey soruşmaq istəyirdim. Bu qanunsuz erməni silahlı birləşmələr ki qalmayıb, Rusiya sülh məramlarının yerləşdirildiyi ərazilərdə. Onların atəş açması sizcə kimin əmri ilə həyata keçirilir? Təbii öz başına bunu eləmirlər. Ya bunu erməni tərəfi, hazırda hakimiyyətdə olan Paşinyanın sifarişidir, istəyidir. Ya da ki, burada maraqlı olan digər qüvvələr var. Misal üçün, Rusiya sülh məramlıları. Burada, belə deyək də, sintezdir. Yəni, burada həm rusların maraqları var, həm ermənilərin maraqları var, həm də fransızların maraqları var. Yəni, mən bunu çəkinmədən deyirəm. Bilirsiniz ki, yəni son hadisədən sonra Azərbaycan Müdafiə Nazirliyinin göstərişindən sonra ermənilər itki verdi. Yəni, baxmayaraq ki, onlar rusların arasına girib, şərəfsizcəsinə onlar düşünürdülər ki, biz oradan atəş açacaq. Zaten onlar indiyə qədər də yəni, yalnız bunu əsas götürərək belə deyək də, o təxribatlara yol verirdilər. Amma Azərbaycan Müdafiə Nazirliyi, yəni ölkə rəhbərliyinin, Ali Baş Komandanın göstərişinə əsasən harada yerləşməsindən asılı olmayır. Hətta Ermənistanın o Basar Keçər rayonu ərazisindən o yuxarı Şorcadan da onlar atəş açırdılar, Naxçıvan istiqamətindən atəş açırdılar. Amma Rusiya sülh məramlılarının yerləşdiyi ərazidə biz əvvəllər bu məlumatı Rusiya tərəfə verirdik ki, siz tədbirlər görün. Amma biz görürük, yəni dırnaq arası onlar hansı tədbirlər görürlər. Zaten Azərbaycan Müdafiə Nazirliyi və Dövlət Sərhəd Xidməti tərəfindən lazım olan qəti addımlar atılıb və bu istiqamətdə də atılıb. Biz gizlətmirik. Biz adətən televiziyadan deyirik, düşmənə biz məlumat verəcəyik. Biz düşmənə nə məlumat verəcəyik? Düşmən zaten bilir ki, 2020-ci ildə o olan qalan qoşunlarını da çəkib aparmalıydı. Amma getmək istəmirlər, biz onları məcbur eləyəcəyik. Bunu da heç kim fikirləşməsin ki, Rusiyanın başı orada qarışıb Ukraynadakı proseslərə biz bundan istifadə edirik. Əsla elə deyil. Biz zaten indiyə qədər də, yəni bu heç Ukraynadakı hadisələr başlamamışdı. Dəfələrlə onlar atəşkəsi pozurdular. Fevral ayının əvvəllərində heç onda heç Ukraynada hər hansı bir hadisə yox idi. Ondan əvvəl də bir neçə dəfə hətta Şuşa istiqamətində Rusiya sülh məramlılarının yerləşdiyi ərazidən də atəş açıldılar. Burada bir də Rusiya sülh məramlılarının komandanının hikkəsi durur. O general Andrey Volkovun, yəni bilirsiniz ki, o bir müddət bundan əvvəl Azərbaycan Müdafiə Nazirliyi tərəfindən çox belə deyək də, pərişan bir duruma salınmışdı. Biraz da bunun belə deyək, egosu oynayır ki, bəs mən burada yerləşirəm, axı mən böyük bir dövlətin təmsilçisiyəm burada. Mən bunu demişdim, bugün də o fikri təkrarlayıram ki, bu həmin o Volkov tipli generallardır ki, bugünləri Rusiya ordusunu Ukrayna bataqlığına sürüklüyüb. Ona qədər Azərbaycan ordusu, Azərbaycan dövləti bu məsələnin bir dəfəli həll edəcək. Zaten dünənləri gördünüz, çox uğurlu şəkildə Zəngilandan, Mincivandan biz deməli, Naxçıvana artıq yolumuzu açırıq. Ay, ermənilər gəlin, ağıllanın bu Zəngəzur dəhlizi ilə bağlı. Biz vaxt itirə bilmərik. Biz işlər görməliyik, iqtisadi istiqamətdə, siyasi istiqamətdə, hərbi istiqamətdə də lazım olan işlər görülür. Ona görə də mən hesab edirəm ki, Azərbaycan Müdafiə Nazirliyinin əmri doğru, düzgün əmirdir. Atəş açılıb, ermənilər itki veriblər. Onların itkilərinin sayı daha da artacaq. İndi aynə bilim, Xocalı istiqamətində atacaqlar, Ağdam istiqamətində. Bir atırlar, üç cavab alırlar. Üç atırlar, beş cavab alırlar. Ona görə də lazım olan işlər görülür və Azərbaycan ictimaiyyətində hər hansı bir narahatçılığı olmasın ki, orada nə baş verir. Nə baş verir, zaten bilirik biz orada nə baş verir. Amma geniş təfərrüatı ilə yaxın zamanlarda geniş məlumat veriləcək.
Bu arada Türkiye'de Antalya Diplomatik Forumu çərçivəsində Türkiye'nin Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu ile Ermənistanlı həmkarı Ararat Mirzayan arasında görüş keçirilib. Görüşdən sonra mətbuata açıqlama veren Çavuşoğlu görüşün çox məhsuldar və konstruktiv keçdiyini bildirib. Ermənistan Xarici İşlər Naziri ise öz növbəsində Ermənistan bölgədə sülhün bərqərar olmasına qərarlıdır deyə vurğulayıb. Açıqlamanı indi ekranlara gətirilib. Memnuniyetle söylemek isterim ki biz Güney Kafkasya'da istikrar ve barış için çaba sarf ediyoruz ve bu yöndeki çabalarımıza da her taraftan destek görüyoruz. Özellikle Türkiye ve Ermenistan arasında atılan adımlar ve normalleşme sürecinden Azerbaycan da memnun. En son cumartesi günü de biliyorsunuz Bakü'deydim. Ve Azerbaycan da bu süreci destekliyor. Zaten bölgedeki istikrar ve barış hepimizin yararına ve bu yönde adımlar atmaya devam edeceğiz. Bu konuda Sayın Dışişleri Bakanı'yla da Ararat Bey'le de mutabık kaldık. Tandipmanın tarzı bu dəvəti biz pozitif bir adım olarak kabul ettik. İki tərəfli münasibetleri inkişaf etdirmək üçün qeyd şərtsiz təmaslara devam edəcəyik. Təmsilçilərimiz bu istiqamətdə səy göstərirlər. Ermənistan bölgədə sülhün bərqərar olmasında qərarlıdır. Üzeyir Bey, bu da var. Yəni Antalya Diplomatiya Forumu çərçivəsində Ermənistan Xarici İşlər Naziri ilə Türkiye'nin Xarici İşlər Naziri görüşüb və görüşün çox konstruktiv keçdiyini vurğulayırlar. Sadəcə mənə hərdən elə gəlir ki, erməni tərəfi paralel işləyə bilmir. Yəni, bir tərəfdə işlərin yaxşı getməsi üçün müəyyən görüşlər keçirdə bilər, amma digər tərəfdən həmin o yaxşı görüşləri pis vəziyyətə salmaq üçün müəyyən işlər də görür. Ən azından əgər Ermənistan Xarici İşlər Naziri Ararat Mirzayan Türkiyədə idisə və Türkiyədədir daha doğrusu, bu saatlarda ən azından heç olmasa ateşkəsi pozmadılar. Bunlarda sözlə əməl tamam fərqli-fərqlidir. Rəhman Bey, hörmətli tamaşaçılar. Ona görə də Ermənistanın bu şirin bu danışmağı, bu vədləri biz bunları 28 il ərzində görmüşdük. Bunlar göz sülh istəyirdilər, bölgədə sülh istəyirdilər. Eyni zamanda da, yəni düşdükləri çətin vəziyyətdən. İndi onlar bəzi incə məqamları hiss eləyib deyə, yəni bu fikirləri səsləndirdilər. Və Paşinyanın da yəni yaxınlardakı o təmasları, Fransa ilə təmasları, yəni bölgədə biraz konfiqurasiyanın dəyişməsini yəni etiva eləyib. Və mən də düşünürəm ki, çox şeylər dəyişəcək. Ermənistan da o gedən qatardan dala qalmamaq üçün müəyyən çabalar göstərir. Amma bütün bu atəşkəsin pozulması, Azərbaycanla hələ də gərgin münasibətlərin saxlanılması Ermənistanın xeyrinə deyil. Zaten Türkiyə tərəfi də buna çox çalışır ki, Ermənistan nəhayət ki, başa düşsün ki, bölgədə əminamanlığın sabitliyinin olması həm iqtisadi cəhətdən, həm digər siyasi və hərbi cəhətdən də Ermənistanın marağındadır. Amma təəssüflər olsun ki, biz bunu görmürük. İndi Ermənistanda yeni prezident, deməli Xaçatryan dönəmi başlayır. Düzdür, onlar da əsas söz sahibi başnaziri Nikol Paşinyandır. Amma buna baxmayaraq, istənilən halda başnazir də prezidentlə görüşür, müəyyən məsələləri müzakirə edir. Amma Ermənistan tərəfi gecikməməlidir, qərarlarını vaxtında verməlidir. Mən bunu hərbi tərəfini deyirəm. Bu müddət ərzində onlar qərarlarını doğru düzgün dəyərləndirməyəcəyi təqdirdə yenə də itkilərlə baş-başa qalacaqlar. Bunun da məsuliyyəti bütövlükdə Ermənistan siyasi hərbi rəhbərliyinin üzərindədir. Üzeyir Bey, biz sizə təşəkkür edirik bugünkü müsahibəyə görə. Tamaşaçılarımızın diqqətinə çatdırım. Hərbi ekspert Üzeyir Cəfərov studiyamızın qonağı idi. Biz ermənilərin son təxribatlarından söhbət açdıq. İş vaxtı proqramı davam eləyir və danışmalı olduğumuz bir digər məsələ də var. Danışacaq, hətta canlı yayımda bunu öyrənəcəyik bəzi detalları. Bir xəbər var, onu bölüşüm. Heç bir qərb ölkəsinin bacara bilmədiyini Türkiyə bacarıb. Bu görüşü danışıqlar prosesinin başlanğıcı olaraq qiymətləndiririk. Bu barədə Ukraynanın Türkiyədəki səfiri Vasil Bodnar bildirib. Görüşdə humanitar dəhlizlərin yaradılması mövzusunda israr elədi, amma Rusiya tərəfi hələ bu məsələni müzakirə eləyir və rəsmi cavab verməyib. Ukrayna və Türkiyə tərəfi qan tökülməsinin dayandırılması, humanitar dəhlizin yaradılması məsələsində həmfikirdir deyə Ukraynanın Türkiyədəki səfiri belə bir açıqlama verib.
Bəli, qarşıdan Novruz bayramı gəlir və bununla əlaqədar artıq paytaxtda Novruz ab-havası da hiss olunur. Eyni zamanda Novruz yarmarkalarına hazırlıq prosesləri də gedir. Son təfərrüatları əməkdaşımız Nərmin Kərim danışacaq, hazırda birbaşa bağlantıdadır. Nərmin, hər vaxtın xeyir. Fidan və Rəhman, hər vaxtınız xeyir olsun. Bəli, qeyd elədiyiniz kimi kənddən şəhərə yarmarkasındayıq. Hansı ki, bilirsiniz ki, müxtəlif bayramlar öncəsi bu cür kənd təsərrüfatı məhsullarının satışı həyata keçirilən yarmarkalar həyata keçirilir. İstər yeni il, istər belə demək mümkünsə Ramazan, Qurban və Novruz bayramları öncəsi və bilindiyi kimi bu səfərki yarmarka məhz Novruz bayramı nəsr olub ki, bugün ilk günü idi və belə demək mümkünsə əslində soyuq hava şəraitinin olmasına baxmayaraq kifayət qədər alıcısının olduğu görünür bu yarmarkada və qiymətlər də münasibdir. Ən azından insanlar məhz yarmarkadan içəriyə girərkən elektron məlumat lövhəsindən qiymətlə bağlı ən azından ilkin təsəvvürlərin olması üçün məlumat ala bilirlər və dediyim kimi qiymətlər də kifayət qədər münasibdir. Amma istəyirəm daha ətraflı məlumat alaq və hazırda bizimlə birbaşa canlı bağlandıda Aqrar Tədarük və Təchizat Açıq Səhmdar Cəmiyyətinin nümayəndəsi Qalib bəy var. Xoş gördük sizi. Salam, hər vaxtınız xeyir. Bəli, qeyd etdiyiniz kimi bu dəfə Novruz bayramı ilə əlaqədar olaraq Kənddən şəhərə Novruz yarmarkaları fəaliyyətə başlayıb. Yarmarkaları 19 mart tarixinə qədər davam edəcək və hər gün səhər saat 9-dan axşam saat 7-yə qədər vətəndaşların xidmətində olacaq. Yarmarkalar 3 ünvanda fəaliyyət göstərir. Nərimanov rayonunda Gənclik metro stansiyasının yaxınlığında, Binəqədi rayonunda Süleyman Sani Axundov küçəsi 5B ünvanında və Xırdalan şəhərində Heydər Əliyev prospekti 41A ünvanında fəaliyyətdədir. Bu dəfəki yarmarkalarda bir sıra yeniliklər var. Qeyd edim ki, yarmarkalarımızda artıq müxtəlif fermer kooperativlərinin nümayəndələri də iştirak edir. Onlar da öz istehsal elədikləri qida məhsulları ilə yarmarkaya qoşulublar və bununla bərabər həmçinin BMT və Kənd Təsərrüfatı Nazirliyinin birgə əməkdaşlığı nəticəsində eyni zamanda BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatının əməkdaşlığı nəticəsində fermerlərə dəstək göstərilib və həmin fermerlərin də məhsulları artıq yarmarkada satışa çıxarılıb. Yarmarkamızda qiymətlər digər toptan və pərakəndə satış məntəqələri ilə müqayisədə nisbətən münasibdir. Bu da fermerlərə yaradılan ödənişsiz şəraitin nəticəsidir. Belə ki, burada fermerlər heç bir ödəniş etmədən piştaxta, tərəzi və digər ləvazimatlarla təmin olunublar. Həmçinin ölkəmizdə və dünyada mövcud olan koronavirus pandemiyası səbəbindən onlar tibbi ləvazimatlarla da ödənişsiz təmin olunurlar. Eyni zamanda yarmarkamızda Qida Təhlükəsizliyi Agentliyi tərəfindən səyyar qida laboratoriyası da fəaliyyət göstərir ki, vətəndaşlar yarmarkada satışa çıxarılan hər hansısa bir məhsulun keyfiyyətindən şübhə edərlərsə, bu laboratoriyalara yaxınlaşıb keyfiyyət göstəriciləri ilə tanış ola bilərlər. Çox təşəkkür edirik ətraflı məlumat üçün. Fidan və Rəhman, mənim sizə çatdırmaq istədiyim məlumatlar bundan ibarətdir. Xəbərləri başqa ekranlardan çatdırmaq ümidi ilə sizlə sağollaşıram və sözü təkrar sötürürəm. Çox sağ ol Nərmin. Əməkdaşımız Nərmin birbaşa bağlantıdaydı. Novruz yarmarkasına hazırlıq prosesi və bu yarmarkalar istiqamətində son məlumatları bizim diqqətimizə çatdırdı. Biz isə elə bu məsələ ilə birinci hissəni yekunlaşdırırıq. Bir neçə dəqiqədən sonra ikinci hissədə görüşəcəyik. Hələlik.